Hər vaxtınız xeyir olsun. Biz Sabirabad rayonundayıq. Bu gün Sabirabad rayonunda Ağqızıla pambıqçılığın mövcud vəziyyətinə və problemlərinə qarşıda duran perspektivləri həsr olunmuş ümum respublika müşavirəsi keçirildi və bu müşavirədə pambıqçılıqla bağlı bir sıra məsələlər Kənd Təsərrüfatı Nazirinin rəhbəri səviyyəsində açıq şəkildə müzakirə olundu. Və bu müşavirədə ən önəmli məsələlərdən biri də o oldu ki, bizim əsas əməksevər insanlarımız, pambıqçılıqda böyük məhsulları qəldə eləmiş deməli, fermerlərimiz gördüyünüz bu əmək ordeni ilə mükafatlandırıldılar. Gəlin onlarla tanış olaq və onların nəticələri nədir, bu mükafata hansı parametrlərə görə nail olublar, bu barədə qısa bir söhbət eləyək. Əvvəlcə sağ tərəfdən buyurun, özü təqdim eləyin. Nəbiyev Əzamin, Beyləqan rayonu Dünya Mallar sakini, fermer, fərdi təsərrüfatım var. Uzun illər idi ki, pambıqçılıq unudulmuş bir sahə kimi yaddan çıxmışdı. Cənab Prezidentin sərəncamı ilə göstərişinə əsasən pambıqçılıqda pambığın alış qiymətinin artırılması, subsidiyalar verilməsi mənim də maraq dairəmdən yan keçmədi. Belə ki, 2017-ci ildə 18 hektarda pambıq əkdim, hər hektara 58 sentner pambıq əldə etdim. 2018-ci ildə isə daha da fərdi təsərrüfatımı genişləndirərək 35 hektar sahədə yüksək keyfiyyətli pambıq əkdim. Deməli, Əzam əmi, 18 hektardan qalxdınız 35 hektara və məhsulları göstərdiniz, artdı mı? Əlbəttə artdı. 35 hektardan 218 ton 100 kiloqram pambıq əldə edilir. Bu da 62 sentnerə bərabər təxminən. Nəticəsi yaxşı, yəni beləliklə yəni yüksək nəticə əldə etməklə büdcəmə kifayət qədər pul toplandı, yəni ailə büdcəmi yaxşılaşdırdım. Respublikamıza xeyir verdim, yəni yüksək nəticə əldə etməyimə görə aqrar sektorun bu hissəsinə elə bir kömək vermiş oldum. Bir ildə bundan biraz da ruhlanaraq 50 hektara yaxın pambıq əkmişəm. İlkin göstərişlərə baxanda baxırsan ki, yəni keçənki nəticədən də bəlkə də biraz da yüksək nəticə əldə etmək olacaq. Mənim bu əməyimi yəni cənab prezident qiymətləndirərək birinci dərəcəli əmək ordeni ilə təltif etdi. Mən ailəm adından, öz adımdan, bütün beləqanlar adından dərin təşəkkürümü bildirirəm. Çox sağ olsun ki, biz fermerlərin zəhmətini dəyərləndirir və bizim üzərimizə düşən məsuliyyəti bir daha da yəni artırır. Bundan belə də bu mükafatdan sonra biz arxayınlaşmamalıyıq. Bundan sonra da daha da əzmlə işləməliyik ki, aqrar sektorun bu hissəsini daha da gücləndirək. Çox sağ olun. Zəhmət olmasa ordeninizi göstərin, bax bizim izləyicilərimiz də görsün. Bu da mənim birinci dərəcəli əmək ordeni. Yəni bu yəni ki belə. Necə hissdir? Hansı hissləri keçirdiniz? Mənim üçün əlamətlər gündür bu gün. Həqiqətən çox sağ olsun prezidentimiz şəxsən fermerlərin daimi yanındadır. Mən elə başa düşürəm ki, qürur verici bir haldır. Çox təbrik edirik biz də sizi. Buyurun, siz də özü təqdim edin. Tərtər rayonu Bəyimsarov kəndi fermer Vəliyev Fazil Adiloğlu. 1999-cu ildən kənd təsərrüfatında fermer təsərrüfatı ilə məşğul oluruq. Uzun illərdə əkinçiliklə məşğul olmaqla bərabər, əvvəllər pambıqçılıqda vəziyyət biraz imkanlı olsa da, son zamanlar pambıqçılar get-gedə zəiflədi. Belə ki, baxımsızlıq ucbatından pambıq əkindən yaxın gedən olmurdu. 2010-cu ildən sonra möhtərəm prezidentimizin diqqət və qayğısı nəticəsində pambıqçılığa diqqət yüksəldi. Mən də başqaları kimi pambıq əkinli sayəsini çoxaltdım və yüksək məhsul istehsalına çalışdım. Belə ki, 2018-ci ildə 48 hektar sahədə pambıq əkin apardım, hər hektardan 55 sentner məhsul götürdüm. Pambıq əkinlə yanaşı günəbaxan, buğda, arpa və qeyri bitkilərdə əkməklə növbəli əkin sistemi yaradıb, yüksək məhsul, kənd təsərrüfatında yüksək məhsullar əldə olunmasına nail olduq. Möhtərəm prezidentimizin 25 dekabr qərarı sərəncamı ilə bizə yüksək nəticə əldə etdiyimizə görə
birinci dərəcəli əmək ordeni təltif etdi. Möhtərəm prezidentimizin mənim əməyimə verdiyi dəyər tək mənim yox, mənim ilə birgə çalışan işçilərim və bütün tərtər zəhmətkeşlərinə verilən böyük dəyərdir. Möhtərəm prezidentimizə can sağlığı, minnətdarlıq və təşəkkür edirəm. Ordeninizi izləyicilərimiz görə bilər? Bəli, ordenimiz Ulu birinci dərəcəli əmək ordeni. Möhtərəm prezidentimiz sağ olsun, bizim əməyimizi yüksək qiymətləndirdi. Bugünkü gün mənim üçün yaşadığım müddətdə ən qürurlu gündür. Ömrümün ən qürurlu günüdür. Təşəkkür edirəm. El dilində bir söz var, əməyə verilən qiymət başqa. Əməyə verilən qiymət, bəli. Axır ki, möhtərəm prezidentimiz kəndlilərin, zəhmətkeşlərin dəyərini özünə çatdırdı. O cümlədən də mənim. Çox gözəl. Əzəmən, bax, indi bizdə 200 min hektardan çox pambıq əkilir də, sizin kimi fermerlərimiz çoxdur. Siz nə edirsiniz ki, 55 sentrərə nail oldunuz? Burada vacib amillərdən biri olur ki, torpağın birinci növbədə əkini düzgün yer seçimidir. Mailə gərək ki, bütün fermerlər işini sevərəkdən görsə, vaxtı-vaxtında işini aparsa, bütün agrotexniki qaydalara riayət eləsə, bu nəticəni əldə etmək olar. Deyirlər ki, mən müşavirələrdə oluram, deyirlər ki, Çində 50-59 sentner, Türkiyədə 60 sentner, Amerikada 60 sentner orta məhsullarlıqdır. Amma mən sizə deyirəm ki, əgər düzgün seçim olsa, məsələn, hər bir fermer işinə sevərəkdən yanasa, bizdə 60 yox, yəni 70-80 sentner vermək də mümkündür. Birinci amil torpağın düzgün seçilməsidir. İkinci məsələ? Vaxtında bütün, yəni əkin səhvindən başlayaraq düz yığıma qədər. Hamısı bütün vacib amillərdir. Hamısı vaxtı-vaxtında görülən iş vaxtında görülsə, nəticəsi də müsbət olmalıdır. Yəni, əsas birinci növbədə də pambığı hara əhmək lazımdır, o düzgün seçim edilməlidir. Torpağı hara gəldi, əhmək olmaz. Qamışın içində var, torpağı əhmək lazımdır. Siz uğurunuzun səbəblərini necə sıralayardınız? Bəli, mən də həmkarım kimi ilk növbədə torpağın seçimidir. Məhsulların bünövrəsi ilk payızdan başlayır. Şum başladı, pambığın məhsuldarlığının elə bir bünövrəsi qoyulur. Şumudur, aratıdır, vaxtında dırmaqlı alaq otlarının qarşısı alınmasıdır. Kənd təsərrüfatının belə bir işi var ki, hansı bir nöqsanı buraxsan, dalki səhvi güzəşdə getmir. Onu məhvə doğru aparır. Ona görə kənd təsərrüfatında budur ki, lazımı tədbirləri vaxtında və keyfiyyətlə görəsən. Vaxtında və keyfiyyətlə görülən sahələrdə məhsul var. Elə sahəmiz oldu ki, sahələrin içində deyirlər 60-70 sentnerini götürürlər başqa respublika. Mən şəxsən özüm 8 ton 400 kilogram bir sahəm var, 4 hektar. Orada məhsul götürdüm. 8 ton 400 fiziki şəkildə. Ondan çıxılandan sonra 7 ton yarım təmiz şəkildə pambıq qaldı. Fakt ki, bu il prezidentimizin bu sərəncamından ruhlanaraq, fakt ki, bu il o stildə qurmuşam işimi, bütün agrotexniki tədbirləri aparmışam, hal-hazırda suvarma işləri gedir, sofqaya qarşı mübarizə gedir, alaq otlarına mübarizəni aparmışıq. Qeyri yerdə qalan işlərdən nə varsa, axıra qədər çalışacaq ki, möhtərəm prezidentimizin bizə göstərdiyi bu diqqət qayağı bizi daha da ruhlandırıb, daha yüksək nəticələr əldə edək. İnşallah. Yığım nə vaxt başlayır sizdə? Allah qoysa, yığım sentyabrdan sonra başlayacaq. Bu saat baraydı, suvarma gedir. Maşallah, məhsullar yaxşıdır. Yaxşı məhsulumuz var. Sulanır, suyumuz var. Sağ olsun, cənab prezidentin işıq var. Artizan quyularımız vurulub, işləyir. Müntəzəm idarə olunur. Nəticəni də gözləyir ki, yüksək nəticə olunsun. Əzəm əm, siz inşallah sentyabrdan sonra yığım başlayır. Əlbəttə, ümumiyyətlə, bu maşınlar yığım aparılır ancaq maşınla. Haradasa sentyabrın axırını çəkir. Təxminən gələn ayın, belə sentyabrın 25-dən sonra yığım başlayacaq. İnşallah sizə uğurlar arzulayıram. Artıq ilkin uğurlar gözümüzün qabağındadır. Və arzu edirəm ki, yığım başlayanda sizin sahələrə gələk. Sizin uğurlarınızı, təcrübələrinizi birbaşa elə sahədən də bizim bəli, birbaşa göstərsək, insanlar üçün nümunə olar. Və hamı başa düşər ki, əslində bu uğuru əldə eləmək o qədər də qeyri-adi bir qabiliyyət tələb eləmir də. Sadəcə agrotexniki tədbirlər, siz demişsiniz, işə sevginə yanaş. Bəli, zəhmət çəkmək.
Hər ikinizə uğurlar arzulayırıq, təşəkkür edirik, çox sağ olun və icazə verin ordenlərimizi izləyicilərə. Mən də deməli nümayiş elətdirim, əmək ordeninin sözün hansı çoxları görməyib. Bax belə əziz dostlar, əziz izləyicilər, əmək qiymətləndirilir. Sağımda və solumda iki dənə əmək insanını sizə təqdim elədik. Beyləqan rayonundan və Tərtər rayonundan gəlmiş Sabirabad rayonunda bugün keçirilən müşavirənin iştirakçıları birinci dərəcəli əmək ordeninin sahibləri. Çox sağ olun diqqətinizə görə sizə də yeni təsərrüfat mövsümündə uğurlar arzulayırıq. Sağ olun, çox sağ olun. Çox sağ olun. Gedə bilərik də biz.